olacaqdır. Anormal həyat tərzi keçirən deyək. Mən də ilk öncə sizləri salam deyirəm, tamaşaçıları salam deyirəm. Mən bu gözəl verilişdə sizin verilişinizə bağlıqan məlumələr çox xoşdur. Sizin sualınız həqiqətən çox mürəkkəb bir sualdır. Həyat bəlkə də bir şansdır. Hər kəsin həyata gəlmək, yaşamaq və ya onu sağlam yaşamaq şansı olmur. Balıqın məlum çox gözəl qeyd et, bir sınaq meydanıdır. Bu sınaq meydanında istər-istəməz cürbəcə imtihanlar var. Bu imtihanlar ailə də ola bilər, sağlamlıq da ola bilər və s. və s. Çalışıb bütün imtihanlardan bacarlıqca üzaq çıxmaq lazımdır. Məncə həyat bir şansdır, hər kəsdə həyatda yaşamaq üçün gəlmək olur. Həyatda çoxdur canlı, yəni biz insan kimi yox, heyvan kimi də gələ bilərik. Olduğumuza sevinməliyik, şuurumuzun olmağına sevinməliyik, hər bir şeyi görüb qavramağı bildiyimizə görə sevinməliyik və bu doğrudan da şansdır və zaman etibarilə çox dəyərlidir, bunu qiymətləndirmək lazımdır. Və bir şeyi unutmamaq lazımdır ki, sadəcə bir nöqtəyə baxıb yaşamaq olmaz. Çünki o bir nöqtəyə baxıb yaşayanda onun ətrafında nə gözəlliyi varsa həyata heç bir şeydən xəbərimiz olmayacaq. Boylanıb ətrafda olan gözəlliyi görmək lazımdır, artıq onda həyatındadır, anlamı başa düşülür. Bilirsiniz ki, dünəndən etibarən Hidayət doktor biz insanlara da anons verdi. Çünki istər gənclər, istər orta yaş nəsil olsun. Yəni, insan bədəninin bir konstitusiyası var ki, bu əlbəttə ki, genetik xüsusiyyət də daşıya bilər. Söhbət şəkərli diabetdən gedir. Amma hər bir insanda müxtəlif formalaşır fikirlər. Nədir bu fikirlər? Kimi deyir əsəbdən, kimi deyir stresdən, kimi deyir şiriniyyat yeməkdən. Yəni, bu şəkərli diabet elə bir azara çevrilib ki, insan həyatında artıq əvvəllər xəstəliyin var olmasından qorxurduq. İndi artıq xəstəliyə düçar olmaqdan qorxuruq. Çünki biləndə artıq bundan qorxmursan, sadəcə həyatı yarımçıq qoyub getməkdən qorxursan. Amma indi biz düşünürük ki, çünki həkimlər hər dəfə çıxıb efirdə deyəndə ki, şəkərli diabet iki cür olur. Birinci tip, ikinci tip. Çünki gəlib yaşayırıq, hələ 40 yaşına gəlib çatmamışıq, düzdür? Yəni, gənc yaşda olduğumuza görə sevinir ki, hə, bizdə bu xəstəlik yoxdur. Amma ikinci tipi həkim efirdə vurgulayanda ki, sevinmə ya, ikinci tip də var. Bu da 40 yaşından sonra özünü göstərəcək. Və artıq insan bilirsiniz necə, istəsə də, istəməsə də o 40 yaşına qədər həmin o stresi yaşayır. Elədir, doktor, balıqla məhəm. Həm də eyni zamanda musiqilər də kömək eləmir. Yəni, axsaqqalların söhbəti də kömək eləmir. Başlayırıq araşdırmağa ki, görək hələ burada genetik xüsusiyyət daşıyan bir xəstəlik daşıyıcısı varmı bizim nəsildə? Olmasa belə, o insan 40 yaşında yenə də düçar olur. Niyə? Çünki psixoloji ona nə olur? Artıq təsiri vardır. Mən istəyərdim endokrinoloji xəstəliklərdən biraz danışaq, xüsusilə də şəkərli diabetdən. Və bir daha xatırlatmaq istəyirəm ki, Atlas Tibb Mərkəzi verilişimizin baş sponsorudur. Ünvanları da xatırladacaq biraz sonra. Əlbəttə ki, hər hansı bir müraciətləriniz varsa, Hidayət doktor. Davamlı olaraq orada fəaliyyət göstərir. Selədir. Buyurun, biraz giriş verərdik xəstəliklər. Endokrinoloji xəstəliklər, yəni hormonal sistemlə bağlı daxili sekresiya vəzlərin patologiyasına əhatə edən bir tibb biliminin daxili xəstəliklərin üst bölümüdür. Diabetologiya artıq endokrinologiyanın üst bir, daha üst bir bölməsidir. Doğru deyirsiniz, şəkərli diabet bu saat dünyada çox qlobal və tibbi mərkəzi mövzusudur. Özü də bizim söhbətimiz 14 noyabr Ümumdünya Diabet Günü ərəfəsindədir. Ümumdünya Diabet Günü insulin hormonunu kəşf edən Frederick Banting'in doğum günüdür. O insulini kəşf etməklə dünya elmini böyük bir tövbə verdi və 1923-cü ildə Nobel mükafatı aldı. 1991-ci ildə isə Banting Kanadalı fiziologdur bu alim, insulini kəşf edən həkim. Bunun doğum günü isə beynəlxalq ictimaiyyətin diqqətini şəkərli diabetə cəlb etmək üçün Ümumdünya Diabet Günü olaraq qeyd olunur. Şəkərli diabet mədaltı vəzidə hər birimizdə var, insulin deyilən hormon var. Bu hormonun mütləq və ya nisbi çatışılmazlığı və ya təsirinin zəif olması nəticəsində qan şəkərinin yüksəlməsi və orqanizmdə bütün mübadilə proseslərinin pozulması ilə gedən polietioloji çox səbəbli metabolik xəstəliklər qrupudur. Siz dediyiniz kimi, diabetin bir neçə tipləri və çeşidli növləri vardır. Diabet müxtəlif yaşları bayaq qeyd etdiniz, hətta yeni doğulmuşların belə diabeti var. Yəni, hər yaşda görülə bilən, 100 yaş... Doktor, biz nə edək ki, o xəstəliyə düçar olmaya? Birinci, dəyişdirilə bilən faktorlar var. Məsləhətli yöntəmi. Dəyişdirilə bilən faktorlar var, dəyişdirilməz faktorlar var. Dəyişdirilməz faktorlar genetikadır. Yəni, dediyiniz faktorların hamısı bir arada olsa belə, genetik... Yəni, hər hansısa bir xəstəliyi daşımayan genetika var mı ümumiyyətlə? Yəni, hər biri, biz bilirsiniz, 20-ci babamızı tanımırıq. Şəkər xəstəsi olmasa belə, mütləq şəkildə xərçəng xəstəliyi var, düzdür? O olmasa belə, allergik mənşəli bir xəstəliyi, mütləq bir xəstəliyi var. Yəni, belə çıxır ki, genetika xəstəliyi. Yox, genetikamızda müəyyən qədər meyillik var. Genetikada meyilliyin olması xəstəliyi anlamına gəlməz. Əsəb sinir gərginliyi, bol-bol çeşidli qidalanma və onun körətdiyi piylənmə xəstəliyi, bu kimi faktorlar, zərərli vərdişlər üst-üstə gələrsə,
yaşlı, ileri yaşlarda bu insana diyabet yaranabilir. Yani biz değiştirilebilmez faktör ki var, genetika o yok. Hansı ki deyin, sigaretten uzak olmalıyıq, alkoholdan uzak olmalıyıq, bədən kitlemizi ideal çoğları saxlamağa çalışmalıyıq. Doğru, düzgün, səmərəli qida rejiminə idman, fiziki fəallığımız olmalıdır. Bu əməl edəriksə bu qaydalara, bir diabetdə mümkünat daxilində uzaqlaşarıq. Amma çox təəssüf ki, diabetin yaranması bir faktor yaşdır, yaşlanma faktorudur. Təsəvvür edin, biz bəlkə də bir 200 il yaşaya bilsəydik, 200-300 il yaşaya bilsəydik, bəlkə də hamımız diabet olardıq. Çünki yaşlanma faktoru özü də hər 10 ildən bir insanın bir neçə dəfə diabet tutulma riski vardır. 10 ildə bir. Bəli, yəni daha çox yaş artdıqca diabet tutulma ehtimalı da artır. Belə bir şey də var. Üzr istəyirəm. Yəni bir qısaca da deyim ki, diabetin tiplərini başlıca təməl iki tipi var. Tip 1 diabet və tip 2 diabet. Tip 1 diabet genetika ilə bağlı deyil. Biraz sonra növlərini ayırdı. Tip 1 diabet genetika ilə o qədər bağlı deyil. Stres faktorundan uşaqlara yaranan bir mütləq insulin çatışmazlığı olan bir tipdir.